Zengezur'da büyük gerginlik. Rusya bölgeye koşun yeritti. Habere başlamazdan önce videonu beğenip kanala abone olmağı unutmayın. Rusya sərhəd koşunları Zengezur'da yeni Sünik vilayetinde iştirakını artırıb. Oxu24.com haber verir ki, Rusiyanın Ermənistandakı səfirliyinin rəsmi presrelizinə istinadən bildirir ki, bunu dünən səfir Sergey Kopurkin deyib. Sərhəd qoşunlarının yeni kontingentinin yeridilməsi Azərbaycanın Ermənistanla sərhədindəki gərginləşmə ilə bağlıdır. Səfirin sözlərinə görə Ermənistandakı Rusiya sərhədçiləri böyük gərginlik altında xidmət edirlər. Xatırladaq ki, Ermənistan hökumətinin mayın 27-sində keçirilən iclasında Mehri Qafan və Texada torpaq sahələrinin Rusiyanın pulsuz istifadəsinə verilməsi haqqında qərar qəbul olunub. Birinci Qarabağ müharibəsi dövründə kəsilmiş və Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə nəqliyyat kommunikasiyalarını bərpa etməli olan Zəngəzur dəhlizi adlanan torpaq sahələri Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd idarəsinə verilib. Diqqətinizə görə minnətdarıq.